Tovuzda yerleşen bu muzey 1984-cü ildə Ozan Aşıq Sənəti adı ilə ictimai əsaslarla fəaliyyətə başlamışdır. 1990-cı ildə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 116 saylı qərarı ilə muzeyə dövlət statusu verilib. Muzeyin əvvəlki binası müasir tələbata cavab vermədiyi üçün Nazirlər Kabinetinin 374 saylı sərəncamı ilə muzey yenidən inşa edilib. Muzey binasının ümumi sahəsi 3100 kvadrat metr, 3 mərtəbədən ibarətdir. Muzeyin inzibati otaqlardan əlavə 40 yerlik konferans zalı, kitabxana, suvenir otağı, fond otaqları fəaliyyət göstərir və bütün otaqlar lazımi avadanlıqla təchiz edilib. Muzey nəinki Azərbaycan, eyni zamanda dünyada aşıq sənətinə həsr olunmuş ilk muzey kimi tanınır. UNESCO-nun reprezentativ iş siyahisində təmsil olunan aşıq sənəti tarixi burada xronoloji və bölgələr üzrə verilib. Muzeyin 1-6 zalları aşıq sənətinin tarixinə, aşıq repertuarlarına müasir dövrdə Azərbaycan hökumətinin Heydər Əliyev fondunun aşıq sənətinin qorunması və təbliği istiqamətində gördüyü işlərə, 7-10 zallar isə aşıq mühitinə həsr olunub. Birinci mərtəbədə muzey haqqında elektron məlumat, Heydər Əliyev və aşıq sənəti güşəsi, həmçinin aşıq Hüseyin Bozalqanlının büstü qoyulub. 2040 eksponatın qorunub saxlandığı muzeydə hazırda 10 nəfər işçi çalışır. Bizim bu muzey Türk dünyasında yeganə aşıq muzeyidir ki, məhz məkan olaraq Tovuz rayonunda yerləşir. Bizim qonaqlarımız əksəriyyət, demək olar ki, şəhərdən çoxlu qonaqlarımız gəlir. Eyni zamanda bizim xarici qonaqlarımız olur ki, onlar da muzeyin bu eksponatlarından tanış olurlar. Könül Kazımova, Kamran Əskiparalı bugün informasiya proqramı üçün.